Efirdə xəbər saatıdır. Yevlax şəhərinin Həzi Aslanov küçəsində yaşayan sakinlərə şad xəbərimiz var. Yevlax Kommunal Təsərrüfat İstehsalat Birliyi küçədəki problemlərin tezliklə aradan qaldırılacağını bildirir. Yevlaxda Həzi Aslanovun adını daşıyan küçə bataqlıq və zibil içərisindədir. Sakinlər bildirirlər ki, küçədə zibil tullantılarının yığıldığı yerdə zəhərli həşəratlara və sürünənlərə rast gəlinir. Onlar mənzillərə də girirlər. Bax, bir neçə dəfə gəlmişəm uşaqların həyəcanını, qışqırığını. Görmüşəm evdə ilan var, televizorun qabağında. Şəxsən mən həmən ilanı hücum edib öldürmüşəm. 2-3 dəfə görmüşəm tısbağadır. Sudan çıxıb evə özünü verib uşaqlar bar-bar bağırır. Gənə onu da süpürgü ilə süpürüb çıxartmışam ki, bala qormuyor. Sakinlər deyirlər ki, küçədən keçən su kanal xəttinin üzərinin açıq olması, eləcə də antisanitar vəziyyət uşaqların həyatına təhlükə törədir. O günü qızım kanalizasiya düşdü, boğuldu, zorla çıxartmışım. Xahiş edirəm, qoy düzəltsinlər oranı. Burada xəstəlik, xaleriya, tısbağa, ilan, qurbağa uşaqları həyacana gətirir. Xəstəliyə tutulur, reumatizma olur, ciyardılar, vərəmdilər. Sağlam uşaq yoxdur. Yevlax Kommunal Təsərrüfat İstehsalat Birliyinin müdiri Əlizadə Balakişiyev isə deyir ki, problemdən xəbəri var. Həmin ünvana dəfələrlə zibil qutuları qoyulub, lakin ya onlar yandırılıb, ya da yoxa çıxıb. Buna baxmayaraq, Əlizadə Balakişiyev bildirir ki, tez bir zamanda həmin ərazi tullantılardan təmizlənəcək və orada zibil qutuları qoyulacaq. Şahin Qurbanzadə, Elçin Baxşalızadə, Ramin Ələsgərov, Yevlax.